Bəh, bəh, bəh. Bax belə bir dənə gözəl evin təqdimatı üçün gəlmişəm. Əziz dəyərli müştərilərimiz. Bax gördüyünüz kimi 3 sotda 3 mərtəbə, yəni samballı bir dənə evdir. Gördüyünüz kimi. Yəni evə söz yoxdur. Ev deməli 320 kvadratdır evimiz. Evimiz zaburda deyil. Hər bir tərəfinə keçidimiz var. Bax gördüyünüz kimi zaborda deyil. Ehtiyat su çənimiz də var. Qidrofonlar kimi hər bir şəraiti var. Yəni paket kupçadır. Yeri də yaxşı yerdədir. Bax gördüyünüz kimi heç bir yeri zaborda deyil. İndi isə gəlin evin içi ilə sizi tanış eləyək. Evin deməli ünvanını və qiyməti sonda sizə deyəcəm inşallah. Gördüyünüz kimi domofonuna kimi, internet xəttinə kimi hər bir şeyimiz hazırdır. Deməli, koridordur. Kuxnası hamısı istipoldur. İndi sizə göstərəcəm bir-bir hamısını. Deməli, ilk olaraq bax belə bir dənə mətbəxdir. Gördüyünüz kimi geniş mətbəximiz var. Panorama pəncərəsi ilə. Yeri istipoldur. Əlavə olaraq burada geniş bir dənə otağımız yerləşir. Burada istipoldur. Burada isə geniş bir dənə belə bir qonaq otağımız var. Geniş bir otağımız var. Burada isə gördüyünüz kimi iki dənə kombi xətti, kombimiz yerləşir. Burada da bizim sanitar qovşağımız asma tavanla birlikdə hər bir şey öz qaydasındadır. İndi isə gəlin ikinci mərtəbəni sizə təqdim edək. Çəkiliş gedə-gedə işıqlarını yandıracağam. Buyurun. Bax belə bir dənə böyük, geniş bir dənə koridordur. Burada da bir dənə bizim yataq otağımızdır. İkinci mərtəbə istipol deyil, radiatorları görürsünüz. Burada da bir dənə geniş bir otağımız var. Burada da xudmani bir dənə otağımız yerləşir. Və burada da belə bir geniş yataq otağımız var. Əlavə olaraq burada da geniş bir dənə sanitar qovşağımız var. Asma tavanı ilə birlikdə. Bura istipoldur. Bunun kollektoru burada yığılıb şəbəkəsi gördüyünüz kimi. Və buradan da belə bir balkonumuz var. Gördüyünüz kimi balkona çıxışımız var. Qəşəngdir. Ətraflı yaşayışdır. İndi isə gəlin qalxaq. Bax üst mərtəbəni sizə təqdim eləyək mansarı. Belə bir gözəl mansarımız var. Burada əlavə olaraq belə bir yer ayrılıb. Burada nə istəsiniz eləyə bilərsiniz. Belə bir dənə gözəl vidli bir mansarımız var. Və izləmədə qalın. Evin qiymətini və ünvanını sonda deyəcəm sizə. Bəli, əziz dəyərli müştərilərimiz. Deməli, evimizin ünvanı. Evimiz yerləşir Binə qəsəbəsi, Atçılıqda yerləşir. Əsas yoldan evin arası 10 metr, 20 metr məsafədə yerləşir. Bu gözəl evimizin paket kupça 3 sotda 320 kvadratlıq evdir. Evimizin ilkin satış qiyməti 239 min manata deyilir. Real müştərilərə endirim də olunacaq. Allah alan sıranı xeyir versin. Sağ olun, var olun.